Xırdalan şəhər sakininin başına iş gəlib. Şikayətçi iddia edir ki, Abşeron rayon icra hakimiyyəti tərəfindən salınan parkın işıqlandırılması 27-ci məhəllə ev 1B mənzil 45-in sayğacına quraşdırılıb. Nəticədə vətəndaş 5 ay ərzində işığa qat-qat artıq pul ödəyib. Gecə saatlarında adı çəkilən ünvanda işıqlar söndükdə, evin sahibi parkın işığının da söndüyünü müşahidə edib. Karta pul vurub yüklədikdə isə yenidən parkın işıqlarının yandığını görüb. Bundan sonra sayğacı yoxladıqda ev sahibi gözlərinə inanmayıb. Məlum olub ki, parkın işığı onların sayğacına quraşdırılıb. Məsələ ilə bağlı Abşeron rayonu Xırdalan şəhər İnzibati Ərazi İdarəsi üzrə nümayəndəliyindən bildirilib ki, rayon icra hakimiyyətinin müvafiq şöbələri tərəfindən dərhal araşdırma aparılıb. Məlum olub ki, 2021-ci ildə Xırdalan şəhəri 27-ci məhəllə 1B binasında baş verən partlayış nəticəsində həm yaşayış binası, həm də ərazidə olan fərdi yaşayış evlərinə ciddi ziyan dəyib. Verilən rəy nəticəsində yaşayış binası təmir olunub, fərdi evlər isə digər əraziyə köçürülməklə yerində abadlıq işlərinin aparılmasına qərar verilib. Bununla əlaqədar olaraq nümayəndəlik tərəfindən dağınıq sahədə parkın salınması ilə bağlı 2024-cü ildə tender elan olunub. Qalib şirkət tərəfindən ərazidə park salınıb və 11 işıq dirəyi quraşdırılıb. Onlardan ikisi şirkətin əməkdaşı tərəfindən texniki anlaşılmazlıq səbəbindən vətəndaşın istifadəsində olan sayğaca qoşulub. Məsələ ilə əlaqədar olaraq nümayəndəlik tərəfindən şirkətə məlumat verilib və şirkət də öz növbəsində texniki anlaşılmazlığa görə vətəndaşdan üzrxahlıq eləyərək bildirib ki, dəymiş ziyan hesablanaraq tam şəkildə vətəndaşa ödəniləcək. Qurumdan həmçinin bildirilib ki, Abşeron Enerji Təchizatı və Satış İdarəsi tərəfindən elektrik xətti sayğacdan ayrılıb.